İqtisadiyyat Nazirliyinin İqtisadi Zonalar İnkişaf Agentliyinin təşkilatçılığı ilə kütləvi informasiya vasitələri nümayəndələrinin Ağsu Aqroparka tanışlıq səfəri baş tutub. Bura Ağsu'nun Çini kəndində ümumi ərazisi 1843 hektar olan aqroparkdır. Layihə dəyəri 18 milyon manat olan aqroparkda hazırda 200-ə yaxın daimi işçi çalışır. Bura aqropark ərazisində olan heyvandarlıq kompleksidir. Bu ərazidə 2200 baş ətlik və südlük malqara bəslənilir. Həmən heyvanlardan il ərzində 4 milyon litr süd, 400 min ton ət istehsal olunur. Park ərazisində yem və toxum zavodu, əkinçilik sahəsi, heyvandarlıq kompleksi fəaliyyət göstərir. Hayvanların süt miktarlarına göre, süt verimine göre üretim yaptığımız yemler var. Bir de besi yemimiz var. Buzağı yemlerimiz var. O şekilde rasyonlarına göre ürettiğimiz bir yem sistemi var. Bir de fileki dediğimiz arpa ve gargıdalını buharda pişirip ezerek sonra da kurutarak ürettiğimiz bir sistem var. Bu daha hazmı daha kolaylaştırdığı için, dünyada tatbik olduğumuz için biz de bu yenilikten istifade edelim. Əkinçilik üzrə ixtisaslaşan aqroparkın sahələrində qarğıdalı, arpa, buğda, noxud, həmçinin yonca, vələmir kimi yem bitkilər də əkilib. Becərilən məhsullardan yem əldə edilməsi üçün aqropark ərazisində böyük yem zavodu da istifadəyə verilib. Aqropark ərazisindəki yem zavodu Türkiyə istehsalı olan ən son müasir avadanlıqlarla təchiz olunub. Burada bir saat ərzində 7 növ olmaqla 5 ton yem əldə olunur. Əldə olunan yem məhsulları aqropark ərazisində olan heyvanların bəslənməsi üçün istifadə edilir. Müəssisənin ərazisində fəaliyyət göstərən toxumçuluq təsərrüfatı isə il ərzində 10 min ton toxum təmizləmək gücünə malikdir. Burada 38 traktor və kombayn, 133 digər kənd təsərrüfatı texnikasından ibarət nəqliyyat texnika parkı yaradılıb. Aqroparkın ümumi fəaliyyətində dövlət dəstəyi çox böyükdür. Ümumi olaraq biz ithal edilmiş texnikalarda, ümumi avadanlıqlarda təşviq sənədi, İqtisadiyyat Nazirliyi tərəfindən təşviq sənədi əldə eləmişik və bunun nəticəsində gömrük rüsumlarından azad olunub aqropark və ümumi olaraq 1 milyon 400 min manat təşviq sənədindən yararlanmışıq. Xatırladaq ki, ölkə ərazisində 32 rayon üzrə 239 min hektardan artıq ərazidə ümumi layihə dəyəri 2 milyard 400 milyon manat olan 51 aqropark və iri fermer təsərrüfatı yaradılıb. İndiyədək aqroparklara 1 milyard 300 milyon manat özəl investisiya qoyulub. Hazırda aqroparklarda ümumilikdə 4491 işçi daimi, 6303 işçi isə mövsümü işlə təmin olunub. Gələcəkdə əlavə 4672 iş yerinin yaradılması nəzərdə tutulur. Sərxan Kemallı, Rəşad Rəşidov, Tərlan Salahov, İTV Xəbər, Ağsu.